Qızımın 5 yaşı var. Anadan gəlmə eşitmə məhdudiyyətlidir. İcbari tibbi sığorta mənim qızımın problemini aradan qaldırmaq üçün nə kimi köməkliyi göstərə bilər? İcbari tibbi sığorta ilə icra olunan qaxilər implantasiya əməliyyatları sayəsində eşitmə məhdudiyyətli uşaqların sağlamlığı bərpa oluna bilər. Bunun üçün ilk növbədə LOR həkimə müraciət etmək lazımdır. Müvafiq müayinələrdən sonra qaxilər implantasiya əməliyyatını təyin olunarsa, əməliyyat icbari tibbi sığorta hesabına icra olunur. Əməliyyatdan sonra pasiyentlərin eşitmə cihazı ilə təminatı da xidmətlər zərfi çərçivəsində təmin edilir. İcbari tibbi sığorta ilə burun çəpəri əməliyyatı oluna bilərəm? Burun çəpər əyriliyi əməliyyatı icbari tibbi sığortanın xidmətlər zərfinə daxil olan xidmətdir. LOR həkim müayinəsindən sonra sizə əməliyyat təyin olunarsa, əməliyyat olunub sağlamlığınıza qovuşa bilərsiniz. Bəzən vətəndaşlarımız burun çəpər əyriliyi əməliyyatı ilə yanaşı plastik əməliyyatın mümkünlüyü barəsində sual ünvanlayırlar. Qeyd etmək istərdim ki, plastik əməliyyatlar icbari tibbi sığortanın xidmətlər zərfi çərçivəsinə daxil deyil. Belə əməliyyatlar üçün tibb müəssisəsi vətəndaşdan ödəniş tələb edə bilər. Boğazımda tez-tez ağrılar olur. İcbari tibbi sığorta ilə boğazımı müayinə etdirə bilərəmmi? Boğazda ağrının müxtəlif səbəbləri ola bilər. Təbib tabirliyindəki dövlət tibb müəssisələrinə, eləcə də Səhiyyə Nazirliyi tabirliyindəki elmi tədqiqat institutlarına müraciət edərək icbari tibbi sığorta ilə həkim müayinəsindən keçə və boğaz ağrısının səbəblərini öyrənə bilərsiniz. Müayinələrlə yanaşı xidmətlər zərfi çərçivəsində müalicə, həmçinin tonzilektomiya, yəni boğaz əti dediyimiz damaq badamcığının kəsilməsi də icbari tibbi sığorta hesabına qarşılanır.